Xanımlar və bəylər, əziz dostlar, biz ildə bir neçə dəfə bura gəlirik, demək olar ki, bütün bayramlarda bura gəlirik. Elçi bəyin doğum günündə, onun anım günündə bura gəlirik. 18 oktyabrda da hər il biz bura gəlirik. 18 oktyabr bütün Azərbaycan xalqının bayramıdır. Təkcə Şimali Azərbaycanda yaşayan 10 milyon xalqın yox, bütövlükdə bütün dünyada yaşayan 50 milyonluq Azərbaycan xalqının bayramıdır. Çünki bu Azərbaycan Respublikası 10 milyonluq Azərbaycan xalqının, Azərbaycan millətinin yeganə dövlət. Bir nəfəri təbrik etmək lazım olsaydı, onda biz hökmən Əbülfəz Elçi bəyi təbrik edərdik. Çünki məhz Azərbaycanda müstəqilliyin bərpası bir lider olaraq Əbülfəz Elçi bəyin adı ilə bağlıdır. Əbülfəz Elçi bəyin rəhbərliyi ilə başlanan xalq hərəkatı 1991-ci ilin oktyabr ayının 18-də Azərbaycanın müstəqilliyinin bərpası ilə nəticələndi. Bu qərar Azərbaycan parlamentində qəbul edildi. Təbii ki, bu qərarın qəbul olunmasında o dövrdə Azərbaycan xalq hərəkatının əsas təşkilatı olan Azərbaycan xalq cəbhəsinin mühüm rolu var idi. Bu qərarın qəbul olunmasında həmin dövrdə xalq cəbhəsini və Azərbaycanın demokratik qüvvələrini təmsil edən müstəqil Azərbaycan deputat blokunun indi istiqlalçı millət vəkilləri adlanan şəxslərin rolu böyük idi. Ancaq Azərbaycan xalq hərəkatının böyük dəstəyi olmadan, Azərbaycan xalqının iradəsi olmadan heç kim Azərbaycanın müstəqilliyinin bərpasına nail ola bilməzdi və 18 oktyabrda belə bir sənədin qəbul edilməsi mümkün olmazdı. Bizim başlıca hədəflərimizdən biri Azərbaycanda demokratik seçkilər keçirilməsi, bugünkü rejimin tarixin arxivinə göndərilməsi, xalqın iradəsi ilə hakimiyyət strukturlarının qurulmasıdır. 18 oktyabr biz müsavatçılar üçün müqəddəs günlərdən biridir. Məhz ona görə də liderimiz Əbülfəz Elçi bəyin buyurduğu bu müqəddəs məkana biz ildə bir neçə dəfə gəldiyimiz kimi 18 oktyabrda da mütləq gəlirik. Çünki 18 oktyabr Azərbaycanın müstəqilliyinin bərqərar edildiyi bir gündür. 1918-ci ilin 28 mayında böyük liderimiz Rəsulzadə və onun silahdaşları tərəfindən qurulmuş cümhuriyyətin müstəqilliyin, istiqlalın bərpası günüdür. Biz gerçək bir tarixi bilirik. O bir gerçək tarixə zaman-zaman böhtan atan, şər atan, həmin müqəddəs günləri, önəmli günləri nüfuzdan salmaq, əhəmiyyətini azaltmaq cəhdlərinə də bələdik. Necə ki, indi Cümhuriyyətin müstəqilliyin bərpasında həlledici xidməti olan Əbülfəz Elçi bəy ilə bağlı onun xidmətlərinin tanınmayıb, amma tutaq ki, sonraki hansı hadisələrə görə ona böhtan atılmaz şansı, faktlarını gördüyümüz kimi, eyni şəkildə Rəsulzadəyə və onun silahdaşlarına da böhtan atırdılar. İndi Azərbaycanda demək olar ki, hər kəs Rəsulzadəni qəbul edir, Cümhuriyyət dəyərlərini qəbul etdiyini bəyan edir. Ancaq sizin yadınıza salıram ki, 90-cı illərin əvvəllərində biz müsavatçılığı, müsavatı bərpa edib, o dəyərləri yenidən Azərbaycan siyasətinə gətirdiyimiz dönəmdə deyənlər var idi ki, Rəsulzadə 20-ci ildə müqavimət göstərmədən, müstəqillikdən imtina edib də ona görə də Azərbaycan xalqının lideri adını daşımağa layiq deyil. Ən azı veteranların yadında da belə deyənlər var idi. Müsavatın səyləri ilə, müsavatçılıq dəyərlərini qoruyan insanların səyləri ilə bu yalanlara son qoyuldu və Rəsulzadənin
xidmətləri, Rəsulzadənin Azərbaycan tarixi üçün önəmi demək olar ki, hamı tərəfindən ya qəbul edildi, qəbul etmək istəməyənlər də o yalanlara, böhtanlara son qoymalı oldular. Eyni şəkildə Əbülfəz Elçibəyə də atılan böhtanlara son qoyulan bir gün olacaqdır.